Bilirsən bu icra başçısının oğlu mənə kimi yaşasa, nazirin oğlu mənə kimi yaşasa, nətər təsir eləyir? Kanalımıza video müraciət edən Tərtər rayonu Qapalı kənd sakini Rəcəb Cəlilov maddi çətinliyin olmasından şikayətlənir. Onun sözlərinə görə o işlə bağlı icra hakimiyyətinə müraciət etsə də heç bir cavab ala bilməyib. Yaşadığım bölgə sərhəd bölgəsidir. Sərhəd bölgəsində yaşayıram. İki evladım var. Biri xəstədir. İflic xəstəsidir. Xəstəlikdən əziyyət çəkir. Arxası qatda var, yerdədir. Yerimir, danışmır. Heç bir imkan da yoxdur ki, müalicə elətdirəm. Qalacaq yerim yoxdur. Getmişəm bacıya demişəm, icra bacısına demişəm. Demişəm işim yoxdur, bir iş təşkil edin deyib. Eləyəcəyəm, amma ancaq heç bir göstəriş eləməyiblər. Evlə bağlı demişəm ki, bir torpaq verin, bir sotda olsa bir qonşudan, qardaşdan deyim ki, kömək eləsinə bir qarğı daxal kim yığışım içinə. Onu da eləməyiblər. Neçə dəfələrlə getmişəm, deyiblər hə eləyəcəyəm, amma eləməyiblər. Mən də pis sürümdə yaşayıram. Xahiş edirəm mənə bir köməkli eləsinlər, torpaq sahəsi versinlər, əkin sahəsi versinlər. Mən də əkin, bir hektarda olsa bir əkin, bir biçim, tabi yarım hektar versin. Demirəm ki, mənə 10 hektar ver, 30 hektar ver. Bir yarım hektar versin ki, mən də əkin, mən də bir nəsə əkin ki, dolanım, balamı saxlayım. Bu necə, hansı bir zəmanədir ki, evdə yoldaşım istəyir, işləyir, üzr istəyirəm, mən oturmuşam evdə onun əməyini yeyirəm. Heç bir işim yoxdur, qalmışam işsiz, dəfələrlə getmişəm ki, mənə iş təyin edin, ancaq eləməyib.